Nəzakət xanım bugün 13 dekabr İstanbulda İslam Əməkdaşlıq Təşkilatının Qüds məsələsi ilə bağlı zirvə toplantısı keçirilir. Toplantıda Azərbaycan dövlət başçısı da iştirak edir. Bu toplantıdan gözləntilər nədir? Bildiyimiz kimi Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump bu yaxınlarda Qüds'ün, Yerusəlimin İsrailin paytaxt şəhəri kimi tanınması barədə qərar qəbul elədi və bu qərar dünyada, xüsusilə də ərəb ölkələr arasında, İslam aləmində böyük bir etirazlara səbəb oldu. Qərarın mahiyyəti nədən ibarətdir? Yəni, əslində qərarı Trump özü o ideyayla çıxış eləmədi. Bu ideya 95-ci ildə Amerika Kongresi tərəfindən qəbul olunmuşdur ki, Kongres deməli, İsrailin Qüds'ü öz paytaxtı kimi görmək qərarını tanıyırdı. Onu bu paytaxt şəhərin yəni, tək sahibi kimi görürdü. Lakin 95-ci ildən indiyə qədər, yəni hadisə 22 il ərzində Amerika prezidentləri hər 6 aydan bir qərara veto qoymaqla bu qərarın icrasını dayandırırdılar, onu gecikdirirdilər. Lakin Trump qərara veto qoymadı və beləliklə də qərar, Kongresin qərarı qüvvəyə mindi və Amerika Birləşmiş Ştatları Qüds'ü İsrailin paytaxtı kimi tanımış oldu. İcazə versəz bir neçə bu məsələnin tarixindən bağlı hüquqi aspektlərə toxunmaq istəyirəm. Əslində 1947-ci ildə Qüds'ün məsələsi 47-ci ilə BMT-də müzakirə olunubdur və o zaman BMT belə bir məşhur 181 sayılı qətnamə qəbul elədi. Bu qətnaməyə əsasən şəhər üzərində beynəlxalq nəzarətin yəni, təsbit olunması qərara gəlmişdir. Lakin 1948-ci ildə may ayının 15-də İsrail dövləti elan olunan kimi beynəlxalq 181 sayılı qətnamə qeyd elədiyimiz kimi şəhərin üzərində beynəlxalq nəzarətin olmasını tələb eləyirdi. Və burada yəni niyə məhz 1948-ci ilin mayın 15-i göstərilirdi? Çünki həmin gün, həmin tarixdə şəhər üzərində, ümumiyyətlə Fələstin, İsrail torpaqlar üzərində Britaniyanın mandatı başa çatırdı. Osmanlı İmperiyası parçalandıqdan sonra bu ərazidə Britaniya mandatı təsdiqlənmişdi və məhz 1948-ci ilin mayın 15-də İsrail dövləti elan olundu və Britaniya mandatı başa çatdı. Şəhər isə dediyimiz kimi BMT-nin qərarına əsas üzərində beynəlxalq nəzarət olmalıydı. Lakin Ərəb ölkələrinin Birləşmiş koalisiyasının İsrail üzərində hücuma keçməsindən və məğlub olmalarından sonra İsrail Qüds'ü özünün bir şəhəri 50-ci ildə, 1950-ci ildə özünün paytaxtı elan elədi. Yəni buna qədər belə məsələ vardı ki, Şərqi Qüds Fələstinə verilsin, qərbi hissəsi şəhərin İsrailə verilsin. Lakin 1950-ci ildə İsrail şəhərin Knesset şəhərin üzərində tamamilə öz hüququnu deməli təsdiq edən bir qərar qəbul elədi öz tərəfindən və Knesset dövlət başçısı və bir sıra hökumət idarələri Yerusəlimdə yerləşməyə başladı. 1967-ci ildə İsrailə daha belə bir əsas verildi Ərəb ölkələri ki, 6 günlük müharibə başladı. Bu müharibədə Ərəb ölkələri yenə İsrail üzərinə hücuma keçdilər və yenə də məğlub oldular və bundan sonra artıq İsrail ümumiyyətlə Qüds üzərində şəhərin hər iki hissəsi üzərində tam nəzarəti ələ keçirdi və artıq bax, indiki status quo həmin 1967-ci ildəki müharibənin nəticəsidir. 1980-ci ildə də BMT yenə qərar qəbul elədi ki, İsrailin bu qərarına qarşı. Yəni, BMT-nin bununla bağlı çoxsaylı qətnamələri var. Lakin, gördüyümüz kimi, İsrailin Qüds'ü özünün tamamilə paytaxtı elan eləməsi, şəhərin tamam nəzarəti üzərində özünün hüquqi, deməli, özünün hüquqlarını əldə etmək istəməsi ABŞ tərəfindən də artıq təsdiqləndi və bugünkü İslam aləminin Ərəb ölkələrinin etirazı məhz bununla bağlıdır ki, BMT-nin qətnamələrinə riayət olunsun, İsrail 1967-ci ilə qədər ki, sərhədlərə qayıtsın. Elə İstanbulda da bugün keçirilən toplantıda bu barədə qərar qəbul olunub ki, 67-ci ildən əvvəlki sərhədlər güc üzərindəki o status quo, deməli, indiki status quo ləğv olunsun. Və bu toplantı Türkiyənin təşəbbüsündən keçirilib bildiyimiz kimi Türkiyə prezidenti Erdoğanın
İsrailə və Fələstin məsələsinə münasibəti aydındır. O bu məsələdə çox belə kəskin mövqe tutur. Bir tərəf bir mənalı sürətdə Fələstin hüquqlarının tanınması uğrunda mübarizə aparır və bu toplantıda, yəni toplantıda əslində yenə də İslam ölkələrinin bir neçə fikir ayrılıqları oldu. Məsələn, bəzi ölkələr deyirlər ki, ABŞ-a qarşı sanksiyalar tətbiq olunsun bu ilə bağlı. Lakin Türkiyə bunun əleyhinədir. Məsələn, dünən Türkiyənin Xarici İşlər Naziri Çavuşoğlu bəyanat verib və bildirib ki, biz sanksiyalarla bir o qədər də nəyəsə nail ola bilmərik. ABŞ kimi bir dövlətə, ərəb ölkələrinin sanksiyalarının elə effekti ola bilməz. Burada daha çox belə bir mövqe tutur. Türkiyə artıq bugün bəyanatda, bəyannamədə qəbul olundu ki, tədbirin yekunu olaraq Qüds üzərində, Qüdsün yəni şərq hissəsi ümumiyyətlə Fələstinə verilsin və Qüds Fələstinin paytaxtı kimi tanınsın, Fələstinin paytaxt şəhəri elan olunsun. ABŞ-ın qərarını belə deyək də açıq desək, bu toplantı boykot eləmək məqsədi daşıyır. Yəni biz toplantıda iştirak edən ölkələr ABŞ-ın qərarını qəbul eləmirik. Onun Fələstinin yəni üzərində deməli hüquqları, Fələstinin Qüds üzərində hüquqlarının bərpa olunmasını istəyirik. Yəni toplantının məqsədi budur. Və ABŞ-ın yəni qərarını tanımamaq barədə BMT-yə və beynəlxalq ictimaiyyətə müraciət qəbul olundu. İki gün öncə də Putin ilə Erdoğanın görüşü oldu. Bu onların son bir ayda üçüncü görüşüdür. Putin Qarabağ məsələsində məsələsində aparıcı rol oynamaq üçün Ankara'ya şans tanıya bilərmi? Belə bir güman var mı? Açığım desəm mən bunu o qədər də böyük bir ehtimal hesab eləmirəm. Çünki dəfələrlə Türkiyə Prezidenti Erdoğan bu məsələləri qaldırıbdır Putinin qarşısında görüşlərdə və cəhd edib Qarabağla bağlı müzakirələrə. Amma son yekun olaraq Soçi görüşlərindən sonra bilirik bu il artıq Türkiyə və Rusiya Prezidentlərinin 7 dəfə görüşü keçirildi bu il ərzində. Və bu görüşlərdə təbii ki, Erdoğan Qarabağ məsələsində nəzərə çatdırıbdır Rusiya Prezidentini. Amma onun sözü belə olub, Putinin yanı fikri budur ki, bu məsələ belə deyək ki, MDB-nin bir daxili işidir. Yəni ATƏT-in Minsk qrupunun həm sədrlərinin səlahiyyətində olan məsələdir və bu sahəyə, yəni digər ölkələrin buraxılmasına Rusiya çox narazılıqla yanaşır. Ona görə də hazırda Türkiyənin özünün ərazi bütövlüyünün təhdidi məsələsi var. Yəni nəzərə alsaq ki, Suriyada və İraqda müəyyən məsələlər, proseslər baş verir ki, bunların reallaşması məhz Türkiyənin ərazi bütövlüyünə təhdid ola bilər. Türkiyə üçün ən əsas prioritet məsələ sərhədlərinin toxunulmazlığını, təhlükəsizliyini təmin etmək, öz ərazisində terrorun qarşısını almaq və qonşu ölkələrdə, xüsusilə də Suriyada və İraqda sabitliyin bərpasına nail olmaq və oradakı vəziyyətin, problemlərin Türkiyəyə sıçramasının qarşısını almaqdır. Yəni bu baxımdan Türkiyəni başa düşmək olar ki, ona da Rusiya kimi bir müttəfiq burada bu dəqiqə lazımdır bu vacib məsələlərin həllində və Qarabağ məsələsində Erdoğanın artıq bundan sonra qayıtmaq və Türkiyə bu səlahiyyətlərin Rusiyaya veriləcəyinə inanmıram. Şərq tərəfdaşlığı proqramına 6 ölkədən artıq 4 inteqrasiya edibdir. Azərbaycana bir arus qalıbdır. Azərbaycan Avropa İttifaqının münasibətləri hazırda nə yerdədir? Azərbaycan hal-hazırda, yəni Cənubi Qafqazda bilirik ki, balanslaşdırılmış siyasət həyata keçirən bir ölkədir və bizim bugünkü xarici siyasətimiz bu prioritet üzərində qurulubdur. Yəni artıq Ermənistan bir tərəfli qaydada Rusiya ilə münasibəti saxlamaqdaydı, lakin son dövrlərdə görürük ki, artıq onun da Avropaya inteqrasiya sahəsində bəzi addımlar atdı. Gürcüstan bir tərəfli qaydada Rusiyadan uzaqlaşıbdır və Avropa inteqrasiyası hətta NATO ilə, NATO-ya üzvlük barədə danışıqlar aparıb, zaman-zaman Gürcüstanın NATO-ya üzvlüyü məsələsi gündəmə gəlibdir. Lakin Azərbaycan Respublikası burada çalışır ki, həm Rusiya ilə, həm yəni Rusiyanın rəhbərliyi altında MDB-də yaradılmış o təsisatlarla əməkdaşlıq əlaqəsini normal səviyyədə qursun. Eyni zamanda Avropa ölkələrinə də münasibətlərimizi yəni lazımi səviyyədə aparmağa çalışır. Hələ ki, Azərbaycan tələsmir, yəni qərar qəbul eləməyə bilirik ki, Azərbaycana təkliflər gəlir. Həm Rusiya tərəfdən, həm Avropa tərəfdən, həm Avropa Birliyinin, yəni Avropa Birliyi ilə sazişin imzalanması təklifləri var və Avropa bunu çox istəyir. Eyni zamanda Rusiyada Avrasiya
iqtisadi birliyinə Azərbaycanın qəbul olunmasına çalışır. Hətta belə bir ehtimal da var ki, Dağlıq Qarabağ məsələsinin həlli birbaşa bununla bağlı ola bilər. Ən azından 5 və yaxud da 7 rayonun qaytarılması Azərbaycanın Avrasiya İqtisadi Birliyinə qəbul olunmasına sıx əlaqəli olan bir məsələdir. Yəni Azərbaycan Respublikası hələ ki heç bir təşkilata üzvlüklə bağlı tam konkret bir addım atmaq fikrində deyil. Məncə də bu çox doğru mövqeydir. Çünki üzvlük həm də öhdəliklərlə özəl qolunu bağlamaqdır. Üzərinə müəyyən vəzifələrin götürülməsidir. Hələ ki, Azərbaycan buna tələsmir və indiki siyasət, xarici siyasət kursu davam edir. Yəqin ki, indi hansısa bir qərarlar qəbul olunarsa, müəyyən belə deyək ki, bir vəziyyət yaranarsa, orada konkret qərar qəbul olunmaq ehtimalı var. Çox sağ olun, minnətdarım sahibəsiniz. Çox sağ olun.